herkesin evinde olan erzaklarla bu cür bir bütçeye uygun keks siz de hazırlamak istiyorsanız o zaman yakın 3-4 dakika ərzində beraber hazırlayalım. Zebra keksi için ilk önce mənə lazım olan ərzaqlar 4 ədəd yumurta. Bunları qırırıq qabımıza. Və başlayırıq qarışdırmağa mikser vasitəsilə 250 gram şəkər tozunu yavaş-yavaş əlavə edərik. Yumurta şəkər tozu ilə qarışana qədər artıq gördüyümüz kimi bəmbəyaz rəng aldı və qabardı. Sıra gəldi çatdı 100 gram qatığa. Bunu əlavə edirəm qarışıma və eyni qaydada 100 gram bitki yağına. Bunu da əlavə elədik. Ardınca gəlir 1 paket qabartma tozu və 1 paket vanilin şəkər. Bunları da birlikdə qarışdırırıq. Quru ərzaqları və vanilin və qabartma tozunu qarışdırdıqdan sonra sıra gəldi çatdı quru ərzaqa. Bu da 350 gram undur. Bunu da əlavə edirik yavaş-yavaş qarışımıza və mikserin yavaş oduyla bunları qarışdırırıq. Qarışımımız artıq hazırdır. Sıra gəldi çatdı bir qab götürüb və bu qarışımı iki yerə bölməyə. İki qab götürdük dostlar, yarısını bir qaba, yarısını da digər qaba boşaldırıq. Qarışımızı iki yerə böldükdən sonra belə bir toz kakao, bir yemək qaşığı dolu, az olan qarışımızın içinə əlavə eləyirik və qaşıq vasitəsilə qəşəycə qarışdırırıq. İki qarışımız da hazırdır. Qoyuruq yanımıza, belə bir qəlib götürürük və hər bir qarışımdan birər qaşıq, yəni yarım qaşıq boşaldırıq qəlibin içinə bu şəkildə. Keksi 24 santimlik qəlibə doldurduq. Sıra gəldi çatdı buna bu cür naxışları qoyuruq. Və keksi göndəririk sobaya 180 dərəcə öncədən isinilmiş. Təxminən bir yarım saatdir. Dadında doyamayacağınız çox asan bir o qədər də ləzzətli keksin reseptini hazırladıq. Əlbəttə ki, yanında daha da ləzzətli olması üçün Coca-Cola olmazsa olmazıdır.
siz də özünüzü və yaxınlarınızı bu möhtəşəm dadla sevindirin. Həqiqətən, əsl möcüzələr Coca-Cola ilə başlayır. Gələcək ləzzətli və asan reseptlərdə görüşənə dək sağ olun, sağlıqlı qalın.